ediyor sizleri. Bugünkü mevzumuzu da yine de pasiyentimizin şikayetine uygun olarak ses edecek. Canım Yürek, bizim pasiyentimiz hangi problemine bağlı bizlere müracaat edilmiştir. Açatmadım ağzını. Benim gördüğümüz kadarıyla uzun müddettir ki damağımızda dişler çekilmiş ve damağ sümüğü aşağı çene sümüğü de atrof olmuş şekilde. Bize burada kömeğimize gelecek aşağı çenemizde iki dişin kalması. Bu iki dişler istifade edilip onları kapak altına saracağız, keramika düzenlenecek. Dayak dişler için onlardan istifade edilecek ve çene sümüğü için protez düzenlenecek. Yukarı damağımızda ise vəziyyət bir qədər daha gərgindir. Çünki uzun müddət damaqsız qaldığına görə, protezsiz olduğuna görə damaq sümüyü atrof olunmuş şəkildədir. Və pasiyentimiz belə bir damaqsında çıxan protez düzəltdirmək fikrindədir. Bizim əvvəlcədən götürdüyümüz ölçülərin əsasında protezin ilkin forması hazırlanmış, üstlərinə dişlər düzülmüş, şablon şəkildə hazır olunmuşdur. Biz indi bunu müayinə yoxlayacağıq və pasiyentimizdə diş çənə sümüyündə çənə damağın bir-birinə nə tər oturmasını yoxlayacağıq. Hər şey qaydasında gedərsə o zaman bu protez bişiriləcək və dişlə pasiyentimiz təmin olunacaq. Və birinci növbədə burada keyfiyyət, sonra da funksional baxımdan protezin işlək olması və estetik görkəmini pasiyentimizin bərpa eləməsini qarşımıza məqsəd qoymuşuq. Bunun üçün əvvəl dayaq dişləri ki, iki dişimiz qalmışdı ağızda, onlar keramikadan hazırlanmış şəkildə hazırlanır. Bunlar dişləri bizlərlə keçiririk. Göründüyü kimi təbii dişdən seçilmir. Aşağı çənədə, çənə sümüyündə ümumiyyətlə çalışmaq lazımdır ki, bacardıqca tam dişli çənə olarsa bir qədər protezin saxlanmasında əziyyət verir pasiyentlə və insanlara. Əgər laxlamış halda olsa da, bir-ikinci dərəcəli diş olarsa belə, bir və ya iki diş olsa belə, onu mümkün qədər saxlamaq lazımdır ki, protezə örgənsişmə müddəti keçsin. Ondan sonra isə o dişlər çəkilməsi lazım olarsa problem yaratmır. Yəni çəkə bilərik, artıq pasiyent protezi örgəşdiyi üçün dişini olmaması əziyyət vermir. Amma çalışmaq lazımdır ki, dişi nə qədər saxlamaq olarsa, bir və iki diş olsa belə aşağı çənə sümüyündə protezin fiksasiyasını saxlaya bilməyimiz məqsədə uyğundur. İndi biz protezi yoxlayırıq. Nə tər oturur. Bu hələli mum şablonun üzərində düzülmüş dişlərdir. Qeyd edirəm ki, bu damaq olduqca çətin damaqdır, atrof yolunu. Burada protezi saxlamaq özü çətin məsələdir. Ona görə də biz bütün müasir metodlardan istifadə edəcək ki, bağlayaq protezi ağzımızda daha yaxşı şəkildə saxlaya bilək. Ağzımızı kip saxlayırıq, sıxmırıq məlim. Yox, bağlayın. İndi protezin hər tərəfdən eyni bərabərdə dəyməyini yoxlayırıq və nə dərəcədə bir-birinin üzərində kip oturmasını yoxlayırıq. Göründüyü kimi protez kip oturur, kip artıq arasına girmir. Gözəl. Hər tərəfdən dişlərinizin dəyməsini hiss edirsinizmi? Amma bəndə şəhərdən əldək yuxarıdan. Hə, bu məlum, mum olduğu üçün sonra bir şəhərdən sonra həmin hissəni götürəcək. Yumuşaq olandığı üçün orada əzmə olmayacaqdır. Tam protez hazır olandan sonra. Yox, siz kip saxlayın. Biz sadəcə bunun altına möhkəm olub-olmadığını yoxlayırıq. Tamamilə düzdür. Protezi biz çıxan protezdir gördüyünüz kimi. Yoxladı və hər tərəfdən dişlərin eyni dərəcədə dəyməsini yoxlayırıq.
ondan sonra protezin qabar münasibətlərini yoxluyur, nisbi sakitlik vəziyyəti yoxluyur ki, həm görünüşdə, həm də çeynəmədə sonradan problem yaranması. Növbəti çəkilişlərimizdə isə protezin tam hazır olmuş şəkildə göstərəcəyik. Hazır olmuş şəkildə sizə göstərəcəyik. O zaman yəqin ki, pasiyentimizin dəyər hazırlığını alacaq. Biz gördüyünüz kimi çıxan protezin yoxlamalarını elədik, şablonlar düzüldü, dişlər, şablonlar yoxlandı, dişlər düzüləndən sonra şablonların üzərinə yoxlamalar aparıldı. Hər şey qaydasınca olandan sonra protez göndərilir texniki işləməyə və orada protez dərzdən bişirilir. Bişirilərindən sonra protezimiz hazırdır. Bu vəziyyətdə isə artıq xəstəmizə, pasiyentimizə bu protezi təhvil verəcəyik. Əvvəl indi bişəndən sonra gözləyirik ki, protezin ağzına nətər oturmasına, plüksün nətər bərpasına, qalp olunduğuna baxacaq. Damağı əzən və yaxud da ki, əzməyən yerlərini yoxlayacaq. Demək, onu qeyd edeyim ki, əvvəlcə, onu çıxardam mənim. Aşağı protezdir. Aşağı çənə sümüyündə həmişə çalışırız ki, bir diş olsa belə saxlamağa çalışırız. Çünki protez sahəsi kiçik olduğuna görə, gördüyümüz kimi, protezin sorulması çətin olur. Burada saxlan pasiyentlərimiz örgəşə bilmir. Bizim iki dişimiz burada vardı. O dişləri keramika dişlərlə bərpa elədik. Keramika dişlərlə bərpa elədik və keramikanla bərpa olandan sonra protez bunların üzərində gördüyümüz klamerlə vasitəsilə tutub fiksasiya olunacaq. Açıq bir qədər geniş açıq. Oturandan sonra protezdə. İndi belə çıxanda ağrıtmır, incitmir alansa. Arxa hissədə bir balıcı var. Mən protezi bu arxa hissəsini belə yoxlayandan sonra baxaq görək bu hissədə damar tutum. Gördüyümüz kimi sorulması da qəşəndir. Arxa hissədən bir qədər incidir, çünki protezin kənarı bir qədər uzun düşür. Uzun düşdüyü üçün də buranı bir qədər ki saldırır. Çalışmaq lazımdır ki, protezi təhvil verəndə çox yoğun olmasın. Çünki birinci protezdə xüsusən çox yoğunlanda tez sürətlə boşalma gedir protezdə. Sonra protez öz-özünə sıxıb düşə bilir. Ona görə də pasiyentin öncəşinə qədər çalışmaq lazımdır ki, protezi az yoğun olsun. Zaman-zaman əzən yerləri zaman-zaman götürülsün. Amma bunu biz elə şəkildə düzətmişik ki, daha əzmə olmayacaq. Bağlayın mənim. Gördüyümüz kimi bərpa olunmuş vəziyyətdə dişlər. Dodaqlarımızı bağlayaq. Protezdən əvvəl damaq, doda yuxarı doda çökmüşdü aşağı. İndi dişləri bərpa eləməklə üzün mimiki forması bərpa elədik. Gülümsünək. Güləndə də gördüyümüz kimi dişlərin ekvatordan aşağı olan hissəsi görsənməlidir. Nə çox yuxarı olar, damaq görsənməlidir. Nə də çox aşağı. Orta hissədən görsənməlidir. Bu qədər kifayətdir. Demək, sonra yoxluyurum protezin bağlıya, sıxa. Hər iki tərəfdən eyni bərabərdə dəyməyin. Görürsünüz ki, şibatir, qladir arasına girmir dişlərin. Bu deməkdir ki, dişlər hər iki tərəfdən normal səviyyədə bir-birini qapamışdır. Bu halda pasiyentimizi artıq göndərəcəyik. O yemək yiyəndə, danışanda artıq nə problemi varsa o zaman üzə çıxacaq, onda demək olar ki, olmayacaq. Əgər olarsa, onda iki dəfə örgüşünə qədər, iki gəlişə kimi yanına təzdən gəlir. Hər hansı bir protezin narahat olan hissələri varsa, düzəldilir təzdən. Ondan sonra isə ömürlü protezi istifadə eləməyə yararlı olur. Yəni, rahat həm gülə bilir, danışa bilir və öz yeməyini də rahatça yiyə biləcək. Demək, hörməli tamaşaçılar, gördüyünüz kimi protezlərin düzəldilməsini biz seyr elədik. Protezlərdə bu müxtəlif türə protezlər var. Bu düzəltdiyimiz protezlər yumşaq protez olur. Sonra yumşaq protezlər özləri də bir neçə cür olur ki, zaman keçdikcə sonradan bərkiyən protezlər olur. Ümumiyyətlə, bərk protezlər və tamamilə yumşaq protezlər olur.
Bunların düzeltilmesinde esas məqsəd göstərir damağın bizə imkan verdiği damaq, pasiyentlerimizde damaq ve çene sümüğü ne kadar imkan verirse o kadar bizi düzeltebiliriz. Əks təqdirdə isə məsələn sərt protez olanda, bərk protez olanda, görürsünüz atrofik damaqlar olanda orada protezin durması biraz çətinləşir və pasiyentlər xüsusi yapışdırıcı mazlar olmadan protezi gəzdirə bilmirlər. Bu da aydın məsələdir ki, diskomfort yaradır insanlarda. Xüsusən ictimai fəaliyyətlə məşğul olan insanlar ki, müəllimlər olur, əsasən demək olar ki, müəllimlər olur ki, bu protezdən əziyyət daha çox əziyyət çəkən onlar olur. Amma bizim gördüyümüz işdə gördüyümüz ki, protezin demək olar ki, tərpənməsi belə mümkün deyildi. Baxmayaraq ki, damaq tamamilə atrofiya olunmuş haldaydı. Bu kimi pasiyentdə şikayətləri olan insanlar buyurub bizə müraciət edə bilərlər. Gördüyünüz göstərilmiş internet ünvanımıza və telefon nömrələrlə əlaqə saxlayıb mövzu problemlərini aradan qaldırmaq istəyirlərsə biz hazırıq.